Bugün Ləzz macəra hardadır? Əlbəttə ki, bayram abu havalı Lənkərandadır. Hər vaxtınız xeyir olsun, Ləzz macəranı daimi izləyiciləri. Bəli. Ləzz macəra yenə efirdədir və biz bugün Lənkəranın ən gözəl kəndlərindən biri olan Moloşa kəndindəyik. Bugün ayın 18-idir. Demək olar ki, artıq Azərbaycanda bayram abu havası yaşanır. Novruz bayramına nə qalıb? 1-2 gün qalıbdır. Və həm gəldik buranı sizə çəkik yaxından göstərək, həm də bayram efirini məhz Lənkəranın Moloşa kəndində çəkək. Gedək yaxınlaşaq, gözəl bir ailənin qonağıyıq. Kimin qonağıyıq, onu birazdan biləcəksiniz. Getdik. Bəli, ailəyə daxil olduq. Bugün çox gözəl bir ailənin qonağıyıq. Buranın adət-ənənəsindən danışacağıq, mətbəxindən danışacağıq. Təbii ki, cənuba gəlirsənsə, buranın ləvəngisi vazgeçilməzdir. Mütləq və mütləqdir ki, bayramlarda, adi günlərdə belə ləvəngi olsun süfrədə. Müəllim artıq bizi gözləyir. Ramid müəllimin qonağıyam. Gəlin. Sizi xoş gördük. Sağ olun, salamat olun. Xoş gəlmişsiniz, həmişə siz gələsiniz, həm vətənimizdirsiniz, həm yerlimizdir Gəvşan. Bütün Azərbaycan xalqı hamı bayram edir. O bayram münasibəti də sizləri təbrik edirəm. Ümumi Azərbaycan xalqını hamı təbrik edirəm. Onlara üzün ömür, can sağlığı. Qoy bu çərşənbə onların üzünə rüzü, bərəkət. Şadlıq, sevinç gətirsin. Amin, amin. Bugün Moloşa kəndində. Bəli, Moloşa kəndində. Bugün Moloşa kəndində qonağıq və bir-birinə ləzzətli yeməklər bişirəcəyik. Təbii ki, buranın biraz tarixindən danışacaq, adətlərindən danışacaq, mətbəxindən danışacaq. Bir sözlə, çox maraqlı bir efir olacaq. Ümid edirəm ki, düzdür mü? Maraqlı bir efir bizi gözləyir. Bəli, bəli. Gözəl bir bayram efiri bizi gözləyir. Biz onda başlayaq mı? Bizim üçün kim müştiş eləyəcək? Qardaş gedib uzağa, orada bizim üçün görürsünüz, samavar hazırlayır. Uzaqdan qonaqlarımız gəlir, hava da soyuqdur, həqiqətən çox soyuqdur. Donuruq, amma buna baxmayaraq. Salam, xoş gördük sizdə. Necəsiz? Çox sağ olun. Özünüzü təqdim edin. Mən Həbzadə Davud Ramidoğlu. Davud bəy, bəli. Bugünkü günü biz siz üçün kəndin mətbəxinin gözəl təmlərindən hazırlayırıq, çəkilişdən inşallah. Siz hazırlayacaqsınız, bəli. Bugün Davud bəy bizim üçün yeməklər hazırlayacaq. Arxa nə gözəl görünür, bir dənə arxa fona baxın. Orada odunlar, daha sonra təndir deyəsən qalanıb artıq. Samavarımız orada qaynayır. Maşallah, balaca uşaqlar da o tərəfə qaçışır. Nə gözəlsiniz. Allah saxlasın, həmişə bərəkətli olsun, rüzulu olsun və biz başlayırıq. Bizim bir xanımız da var idi ama. Gəl, sən də gəl, gəl görüm. Bütün ailə, gəlin görüm. Xanım da özünü təqdim eləsin. Gəlin. Salam, xoş gördük. Xoş gördünüz, gəlin. Siz kimsiniz ailənin? Mən bu ailənin xanımı. Xanımı? Bəli. Ay, Ramid bəy, siz xanımla çıxmalıydınız efirə. Birinci xanımla, xanımsız dətər çıxdınız. Can, Allah sizə ömür versin. Allah siz də xoş gəlmişsiniz, həmcə yaxşı günlərə gələsiniz. İnşallah. Bugün sizlə işimiz var, yəni hamınızdan işimiz var. Bugün qəşək bayram efiri olacaq. İnşallah. Bəli, biz onda başlayaq. Deyirəm, uzaq yol gəlmişik, samavarımız da qaynayır. İstəyirsiniz, bəlkə bir stəkan çay içək, əşək, elə uşaqlarımız da bayaqdan elə su, çay istəyirlər. Bir stəkan qəşək, samavar, çay içək bu soyuqda, ondan sonra üç-düşmüşə başlayaq, gəl. Ay, yorulmuyasınız, artıq Davud bəy hazırlayır. Davud bəy bizim üçün artıq dəmlədi, qəşək deyirəm, üstə bir stəkan samavar, çay içək. Kənd yerinə gəldim, buranın ləzzəti nədir? Ocaqda pişirilən yeməklər, samavarda qaynayan çayımız. Şükür, bugünümüzə şükür olsun ki, ən azından evlərimizdə qazanlarımız qaynayır, çaylarımız qaynayır. Həmişə də ruzli bərəkətdə olsun eviniz, çox sağ olun. Bəh! Düzü deyir, armudu stəkanda da o mahnı. Armudu stəkanda çay. Burada necə deyir, xrustal stəkanda çay. Ürəyimiz yananda çay. Çayımızdan içirik, biraz yorğunluğumuzu alaq, ondan sonra başlayaq əsas məsələyə. Düş-düş. Kimin ağrıyır canı, borşaysın mərcanı. Əslində təndir qalanmışdı, sadəcə olaraq biraz gecikdik deyən.
təndir, hə, sonradan qalamaq lazım idi. Biraz vaxt keçəndən sonra qalamaq lazımdır. Anamız da sağ olsun. Dedi ki, narahat olmayın, təndir də qalayacaq. Bax, təndir əslində belə qalanır və bunun bir odu alov olur ki, uzaq durmalısan. Bəli, biz başlayırıq biş düşə. Davud bəy, bugün nələr olacaq? Bugün... Siz danışın, mən qulaq asım bu dəfə. Mənim gözüm üstə. Bugün deməli biz... Təbii ki, cənuba gəlirsənsə, nələr olacaq? Ləvəngin öz yerində. Mütləqdir ki, cənuba gəlirsənsə ləvəng olmalıdır, bəli, plov olmalıdır. Amma bəli, bugün bizdə ləvəngidir. Ləvəngin hansı ləvəngilər olacaq? Biz badımcan ləvəngisi hazırlayacaq, cücə ləvəngisi hazırlayacaq, balıq ləvəngisi hazırlayacaq. Ay maşallah, üç cür ləvəngi hazırlayacaq. Bəli. Toyuq ləvəngisi, badımcan ləvəngisi və balıq ləvəngisi. Balıq ləvəngisi. Bəli. Daha sonra nə olacaq? Daha sonra yumurta, yumurta olacaq, bəli, kükü olacaq. Təbii ki, kükü bəli, də əsasən canlı. Bəli, canlı məqlaqlar. Mənim sizdə necə bəli olur? Bir də bizdə talışdırda tərə deyirlər. Tərə. Tərə. Hə, tərə. Özü yazda olur. Bəli, bəli, yaz qabağı olur. Bəli, hazırlanır. İnşallah ondan da hazırlayacaq. Bugün. Bəli. O da bugün olacaq. Bəli, bəli. Maşallah, bugün yeməklərdən boğuq. Çünki bayram efirimiz çəkirik. Təbii ki, burada gəlirsənsə, cənuba gəlirsənsə, bayaq uşaqlara deyirəm yolda gələndə ki, mən cənuba gələndə, yəni nə ac qayıdıram, nə susuz qayıdıram, nə belə üzü belə qayıdıram, üzgün qayıdıram. O qədər qonaqpərvərdir bura cəmaatı, həqiqətən. Yəni get qapısını döy, kimin qapısını döyürsən deyə, mütləqdir ki, səni evə dəvət edəcəklər, səni qonaq çağıracaqlar. Deyəcəklər, qal, sabah gedərsən. Qonaq bizim başımızın tacıdır. Çox sağ olun. Mən bunun dəfələrcə şahidi olmuşam. Neçə illərdir artıq mən bölgələrimizi qarış-qarış gəzirəm. Təbii ki, digər bölgələrimiz də elədir, qonaqpərvərdir. Amma cənub bir başqadır, həqiqət. Cənubu deyiləm, qətiyyən cənubu deyiləm. Amma cənub bir başqadır, qonaqpərvərdir. Bəli, başlayırıq. Biz inşallah toyuq ləvəngisi. Bəli, toyuq ləvəngisindən başlayırıq. Əvvəlcən hazırladığımız turşu da, duz istiot vurmuşu, hazırlamışı. Turşu hazırlamaq üçün. Bəli. Nələr lazımdır? Duz istiot. Duz istiot. Nə turşusu? Alça turşusundan hazırlamışı. Bəli. Duz istiot, bir az da adi su qatırıq ki, yəni çox, çünki turşu çox olduqda cüzə yapışdırdı, təndir tez yanacaq deyənə. Tez yanmasın deyənə bir az su qatırıq ki, bir az sulu olsun. Qədərində olmalıdır. Bəli, bəli, qədərində olmalıdır, qədərində keçməsin. Bir də duz istiotunu hazırlamışıq, bu hazırdır. İndi başlayırıq işimizə, düzəni əvvəlcədən toyuqları turşulamağa. Hə, birinci deməli, toyuqları keçəcək turşuluruq. Çox eləmirik ki, təndir təndirdə yanar, düzdür. Bəli, bəli. Bəli. Az da eləmirik ki, biraz dadsız olmasın. Bəli, çox da dadsız olmasın. Bəli, qədərində onu bəli, qəşək turşuluruq. Daha sonra isə ləvəngisinə əlavə eləyəcəyik və ən maraqlısı da odur ki, bunların hamısı bax bayaq qalandığı, qalanan arxamızda gördüyünüz o təndirdə bişiriləcək özəlliyi.
Biz de sizin eyni qaydada əvvəlcədən soğanı soyduk. Ya başlayar ya yok. Başlıyor. Deməli, ləvəngləri biz toyuq və balıq ləvəngisini təndirdə edəcəyik. Amma badımcan ləvəngisini bax belə bir peçimiz var, peçdirik də. Bəli, bəli. Hə, odun peçidir. Yəni bu da odundur. Təzə başlayaq. Keçək burada qızardırıq, bişiririk və badımcan ləvəngimiz demək olar ki, hazır olacaq. 9 iqlimli səfalı, cənub diyarım, səni cənnətdəyə sevdim, hörməti var. Badımcanı odun üstünə qoyduq. İndi gedirik, cə ləvəngimizi hazırlamağa. Çünki onu da baxdırıq. O qədər gözəlliyin var, o gözəllik sənə azdır.
İndi isə neyirəm? Maşallah uşaqlar da burdadır. Yəni əl çəkmir. Mədinə ümumiyyətcə elə dayanıb burdakı getməyəcəm ki, getməyəcəm. Mutanı deyəsən getdi. Toyuq üçün neyirik? Bəli, indi biz hazırlayırıq. Toyuğun ləvəngisini başlayacağıq, hazırlayacağıq. Əvvəl toyuğunun öz suyundə yuyuruq ki, biraz turşunu yandırılmasın. Turşu üstündə qalsa təndirdə tez yanacaq. Pişməyəcək, yanacaq. Qənədini qatlayaq ki, qoltuğun dibində yaxşıca pişsin deyə. Düşünürləri, qənədi geri çevirirlər ki, qoltuq altısı yaxşı pişsin. Deməli, badımcan ləvəngisindən toyuq ləvəngisinin tərkibi eyni olmuş. Bəli, ləvəngisi eynidir. Amma balıq ləvəngisi tamam biraz fərqli olacaq. Bəli, kürsündən hazırlanır. Mən bugünə kimi elə bilirdim ki, bütün ləvəngilərin tərkibi eynidir. Sən demə, balıq ləvəngisinin tərkibi tam digər başqa ləvəngilərə bəli, fərqli imiş. Fərqli də odur ki, ləvənginin tərkibinə balığın kürsündən istifadə olunur. Qızım, adın nədir? Mədinədir, anamın adıdır. Ay Mədinə, hansı ləvəngini xoşlayırsan? Ləvəngi xoşlayırsan? Bu nə idi indi? İndi bu nazı idi, forsu idi, yoxsa bu nə sual idi, mənə verdin mi idi? Hara getdi? Ay Mədinə, gəl görün bura. Utandı qızımız. Dörd cücə. Bəli. Həyət cücəsi deyək ki. Bəli, bəli, əlbəttə. Burada mağaza cücəsi olmasın. Orada da badımcan pişirilir, badımcan ləvəngisi pişirilir. Bəli. Ər arvad baş-başa verib pişirirlər orada. Hazırlayır. Cücə hazır. Cücə artıq hazırdır. Aparıq onu təcili təndirə yerləşdirmək çünki təndirin vaxtı gəlir. Sən can mən karanana yurdum öz diyarım. Doğma məkanım səni hər kəs belə tanıyır. Bax belə bir dəmir var, hazırlanıbdır. Xüsusi yəni ləvəngi üçün hazırlanıb. Bəli, bəli, bəli. Bəli, ləvəngi üçün, cücə ləvəngisi üçün hazırlanıb. Daha rahat olurdu yəni təndirə yerləşdirmək. İndi biz elə 4 cücəmiz var. Bəli, 4 cücəmiz var. Biz 4 dənədir. Yavaş ol, nə yavaş. Deməli 4 cücədir. Bax keçirik hər dəmirdən birini. Çiçi də bax dolub. Bəli. Yerləşdirdik. İndi nə edirik? Yavaş-yavaş qoyuruq təndirə. Bax, təndirə əlavə elədik düzdür. Neçə dəqiqədən sonra pişir? Neçə dəqiqə pişir? 25-30 dəqiqə tam qəşəng qəşəngliyinə hazır olacaq. Yarım saat. Yarım saat hazır olacaq. Badımcan nə yerdədir? Badımcan necə çövürlər? Badımcan isə 10 dəqiqə hazır. Hə, badımcan. Ümumiyyəm belə deyək ki, yarım saatdır bu hazırdır. Biz indi onun üstü üçün taxtalardan istifadə eləyəcəyik. Sizdə deməli başqa cür olur. Bəli, başqa cür olur. Bir də burada yaş əski var. Yəni bunu ona görə örtürük ki, cücənin içi də tam bişsin deyənə. Par içəri verir də cücənin içəri. Cücənin içi də tamamilə yaxşısına bişsin deyənə. Deməli, buxar içəri bəli, bilsin bəli, deyə. Bəli. Bax, belə bir yaş dəsmaldan mı, nə bilim, pencəkdən mi istifadə edir? Bəli, bəli, bəli. Tam örtüsündə, təndirin ağzına tam örtüsündə yerdir. Tam örtüsün deyənə, üzə yavaş-yavaş onun içi bişsin. Belə də qalacaq? Bəli, bəli, belə də qalacaq. Yoxsa qapağaza da ehtiyac yoxdur? Xeyr, xeyr, qapağa ehtiyac yoxdur, yəni hərdən baxacaq. Təndir ləvəngimizdə, yarım saada toyuq ləvəngimizdə hazırdır. Bizdə nə qaldı? Gedək balıq ləvəngisi. Balıq ləvəngisi. Hazırlanmağa. Təndirə yerləşdirdik toyuq ləvəngisində. Biz bəli isə keçirik növbəti ləvəngiyə, balıq ləvəngisində. Balıq ləvəngisində hazırlanmalı. Bəli. Davud, sən neçə ildir bu işlə məşğulsan, yəni aşbazsan? Bəli. Neçə ildir bu işlə məşğulsan? Mən 5 ildir aşbazla işləyirəm. 5 ilə kimi? Bəli. Bəs onu qabaq, öyrədən olub? Ondan qabaq ofisdən işləmişəm. Mən işləmişəm, bizim məşhur poverimiz var, Cənub Zonanın fəxri Qubadəmi. Qubadəmi? Bəli, bəli. İşləmişəm. Qubad, pover Qubad. Bəli, Qubadəmi. Nə balığıdır? Hansı balıqdan hazırlanır? Danışın. Bu belə deyək də bizdə Lənkəran zonası buna ziyad deyir, amma siz tərəflər, Bakı tərəflər buna hamısı kütüm deyirlər. Hmm, kütüm balığından. Bayram ayfəsinə düşdüyümüzə görə çəkilmiş. Bayram vaxtında da kütüm balığının ləvəngisindən istifadə edilə süfrədə olmalıdır. Bayramda. Bəli, bəli. Deməli, bütün bayramlarda mütləqdir ki, cənub bölgəsində süfrədə balıq olsun. Bəli, balıq hətta ləvəngisi. Belə bir şey var. Bilmirəm sizdə Ellənkaranda çəkmişdim. Nişan aparılanda, bəli, nişanlı bəli, xanımlara bəli, bayramda pay aparılanda bayram balığın ağzına ağzında qızıl olmalıdır. Hə, o
nişan aparlandı olur. Bayram konçası. Bayram konçası. Sizdə indi də o adət var. Çox maraqlı adətdir dostlar. Deməli, nişan aparanda, ya da nişanlı xanıma pay puş aparanda, bayram payı aparanda mütləqdir ki, balıq olsun, balıq aparılmalıdır və üzüyü balığın ağzına belə qoyub, bəli o bir adətdir. Eləcədir, çox gözəl bir adətdir. Mən onu neçə il əvvəl çəkmişdim, onu göstərmişdim də. İndi də davam edir bu adət. Bəli, bəli. Başlayaq, əvvəlcədən balığa bir az duz istəyib qoyaq. Özünü tutsun deyəmə. Deməli, yaxşıca zövqə görə. Bəli, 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 duzlu isən. Adətən balığı biraz duzlu xoşlayırlar deyəmə. Ona görə, balıq duzlular. Duzlu olmağına görə. O da bunu hazırlayandan sonra. Bu, əvvəlcədən ilə hazırladığımız turşudan da istifadə edirik onun üçün. Bayaqki turşudan. Bəli, bəli, bayaqki turşudan istifadə edirik. Mədin, atıya kömək edirsən? Hə? Yaxşı, evdə anaya kömək edirsən sən? Hə, Mədin, nəkə görün bura? Anaya kömək edirsən? Eləmirsən? Edirsən? Nə kömək edirsən? Dinən, qab yuram, yemək pişirirəm. Allah saxlasın. Danışman arası yoxdur, yoxsa bizi görüb sakindir. Sizi görüb sakindir. Elə sakin uşağı uşağı mı? Bəli, bayaqdan da görürəm. O tərəf tərəfə keçir. Hə, yaxşıca bax, belə turşu yaxşıca yedik. Yaxşıca turşuladıq, hazırladıq. İndi o biraz qalacaq. Bəli, bu indi qalacaq. O qədər vaxt qalacaq ki, bunun için ləvənkisini hazırlayana qədər. Bəli. Kürü, bəli, bizdə bəli. Nədir? Kürüdür əsas məsələ. Kürüdür, bəli, əsas məsələ kürüdür. Quru alçadan istifadə edəcək, bir də quru balıq otu deyirlər adətən. Balıq otu? Bəli. El arasını və cincəfil deyirik biz. Cincəfil. Cincəfil. Bəli, bəli, balıq otudur. Yəni, o hər yerdə yetişir? Yox, biz bizim tərəfdir, cənub zonasında yetişir. Cənub bölgəsində bəli, cənub bölgəsində yetişir. Balıq otu, cincəfil. Bəli, cincəfil, balığa vurmaq üçün də əsas. Ancaq balığa vurmaq üçün. Bəli, bəli, balığın yəni, kürüsünə vursan, ondan da qəşəmli ətri gəlir. Ətrini yemirəm qəşəkdir, onu yalan deyərəm. Nəyin qoxusunu verir? Maraqlıdır. Balıq otu, yaxud da zincəfil otu, deyir, ən çox, daha çox cənub bölgəsində bitir. Maraqlı gəldi. Mədnə. İndi biz hazırlayırıq balığın ləvəngisi. Balığın ləvəngisi. Soyuqdur, bayağı soyuqdur. Əvvəlcədə. Uşaqlara bax. Nə olur, gəl kömək eləyin, boş-boş olmaqla deyin. Əvvəlcədə bunu xeydə-xeydə doğrayırıq. Misal üçün, Bakıda eləmək istəyən olsa, bunu harbi tapsın. O istəkməz bir Lənkəran zonasına aparırlar, satış üçün aparırlar bakıya. Hə, satış üçün artıq aparırlar. Bazarda tapmaq olar. Bəli, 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 tapmaq olar. Göyərtlərin arasında tapmaq olar. Nə deyim, türkləri siz olmasın, bayıldım. İnək səsi, cəh-cəh səsi, toyuqcu cəh səsi, bulağın səsi, ağaçlar, birinə baxır. Səsə baxır, nə gözəldir. Ağaçda görürsünüz, təzə-təzə çiçək açır artıq. Çox gözəldir. Evin özünün formasına baxın, evin özü görün nə gözəldir. Hər tərəfdə də odun, evin altında, pləkənin altında odun, burada odun, sağ-sol odun. Özü dağlıq ərazidə yerləşir, tarixi qədimidir. Birazdan çatdırsa tarixçi bir müəllim var, sizin əminizdə dediniz. Bəli, bəli, əminim. Hə, ləvəngisi də artıq hazırdır. Bəli, balığın ləvəngisi də hazırdır. Yavaş-yavaş başlayıb balığın içinə doldurmaq. Yenə qeyd edirəm ki, balıq ləvəngisinin tərkibi digər ləvəngilərin tərkibindən fərqlidir. Bəli. Balıq ləvəngisinin tərkibinə balığın özünün kürüsü, bəli, kürüsü qatılır. Əlavə olaraq balıq otu, zincəfil balıq otu deyirlər. Balıq otu, quru alça qoyurlar. Hə, bir də quru alça. Quru alça, mövsümlə əlaqədə olar, nar, pomidor, yəni kim istəyir, necə istifadə olunur. Zövqə görədir. Bəli. Və hətta cənubda pomidor ləvəngisi də olur. Pomidorun içini belə oyurlar, ləvəngi doldururlar içinə, biber də eləyirlər. Üç bacı dolmasının ləvəngi variantıdır. Deməli, qulağına kimi yazılıb ləvəngi doldururuq. Təndir. Biz bunu harada pişirəcəyik? Bunu da təndirdə hazırlayacaq. Bunu da təndirdə pişirəcəyik, toyuğun yanına. Bəli, toyuğun yanına. İçi dağılmasın deyənə bunu dikəcək. Aha, o heç mütləqdir.
Эсет, давай домон. Эсет, давай домон, кукю патер. Эсет, давай домон, кюкю. Эсет, давай домон, кюкю. Эсет, давай домон, кукю патер. Кукю патер. Нейсе, да, ондан. Ха, истедим, ки талыш дилində дейим, ама алынмады. Чүнки сізге дәр дилимә ятмыр. Яни, біз инди keçirik kükünü hazırlamaya. Bəli. Kükünü hazırlamaq üçün bizə nələr lazımdır? Necə hazırlanır? Bu haqda məlumat verək. Keşmişdir, kürdür. Bir də əsasən göy nanı. Göy nanı. Göy nanı. Orada bulaq var, bulaq başında. Qəşək dərləyib. David bəyin əmisi qızı. Qoyduğumuz tavadan asılı olaraq, bizim yəni qoyduğumuz tava 13-14 dənə yumurtalıqdır. 13-14, maşallah, az da götürür ha. Bunlar hamısı, bu nə yumurtasıdır, kənd yumurtasıdır? Bəli, bəli, kənd yumurtasıdır. Öz həyətinizdə? Bəli, öz həyətinizdə. Bəli, maşallah olsun. Burada çoxlu toyuq cücə var, toyuğun şeydir də, yumurtalarıdır. Deməli, burada hamısı öz həyətlərdir. Bax, orada gördünüz, göğərt olsun, toyuq olsun, yumurtadır. Amma balıq təbii ki, alınmadır. Sobanın üzərinə qoyacaq, bayaq ki, odun peçin. Bəli, bəli, odun peçin üzərinə qoyacaq, hazırlayacaq. İndi onun üçün sıxılmaq. Bu neçə dəqiqə pişir? Çünki bu 200-lüdür pişməyinə görə, ofisi 200-lü bir yerdə 20-25 dəqiqə pişir. Bu da 20-25 dəqiqə. Çünki 200-lü... Sumaq əlavə edirik. Bəli, bəli, sumaq əlavə edirik, turşuluq olsun deyənə. Duz istiyotda. Duz istiyotda zövqlüdür. Bəli, bəli, zövqlüdür. Duz istiyotda bax, belə qarışdırıb bir yerdə. Bəli, hazırdır, çünki hazır olsun. Sumaq mütləq əlavə olunur, zövqlüdür. Bəli, sumaqdır biz əlavə olunur. Çünki çox yerdə görməmişəm, bəzən elə pişirirlər ki, sumaq əlavə. Bəli, sumaqsız bir şey, yəni zövqə görə. Yəni bizdə çünki, yəni sumaq bizim öz səhvimizin olduğuna görə, ona görə istifadə edirik. İstifadə edirsiniz, amma onu deyim ki, o sumaq çox xeyirlidir. Bəli. Həm kilo atmağa qalmış, təhlizdə olan xanımlarımız sumaqdan daha çox istifadə edə bilər. Həm xeyirlidir, həm də bax, yeməklərimizə belə xüsusi bir turşuluq mı deyim, belə ləzzət verir. Ona görə də bacardığınız qədər sumaqdan istifadə edin. Eşdiniz də səs. Qarışdırdıq bunu. Bəli, bu da hazırdır. Aparacaq indi. Aparırıq. Bəli. O keçin yanıq. Şimdi hazırlanır. Getdik. Bugün biz Lənkəran hanım Olaşa kəndindəyik və bir-birindən ləzzətli yeməklər hazırladıq. Nələr oldu? Balıq ləvəngisi, toyuq ləvəngisi, baduncan ləvəngisi, daha sonra ləvəngi kükücü. Hətta bizim plovumuz da var, anamız bizdən gizliyiz. Orada plov da dəmliyibdir ki, onu axırda sizə sürpriz süfrəyə gətirəcəm. Düzdür, bunlar da bir dənə tərə, nəsə tərə də deyilsin. Tərə də özü hazırlayın, anamız hazırlayıb. O da anamız artıq hazırlayıb. Əvcə artıq hazırlayıb. Vəsdə olan bir-birinə ləzzətli yeməklərimiz olacaq. Gedək sola tərəfə. Ləvəngi kükümüzü də hazırladıq və bugün Lənkəranın Moloja kəndində bir-birindən ləzzətli yeməklər pişirdik. Davud bəylə bərabər, təbii ki, Davud pişirdi. Mən sadəcə olaraq çəkdiyim əllərlə sağlıq, çox sağ olasan. Amma birazdan gözəl bir süfrə hazırlanacaq burada. Təbii ki, bu ilə ayın 18-idir. Bu da o deməkdir ki, Azərbaycanda artıq Novruz bayramını biz qarşılayırıq. Azərbaycanlar Novruz bayramını qarşılayır. Ən gözəl adətlərindən biri nədir? Papaq atdı. Daha sonra xonça hazırlamaq,
həyətindəki o tonqal qaladın, üstündən atlanırsan, nedir? Ağırlığım, uğurluğum odda qalsın. Amma əslində necədir? Ağırlığım odda qalsın, uğurluğum özümdə. Bax, əslində belə imiş. Mənə təzəlikcə bilmişəm onu. Bəli, birazdan tonqal qalanacaq, xonça hazırlanacaq və səmənimiz dolacaq. Adım Tofiqdir. Əlbov Tofiq Morca kəndinin sakiniyəm. Bəli. Qonaq olduğumuz Ramil müəllimin də qardaşı da Tofiq müəllim. Tarix haqqında çox gözəl məlumatlar verdi bayaq. Biz istəyirəm ki, siz də o kənd haqqında danışasınız. Amma gəzə-gəzə. Bu kəndə o qədər gözəl kənd, o qədər vuruldum da bu kəndə rəsmən. Deyirəm ki, gəzə-gəzə Tofiq müəllim biraz məlumat verək. Bu kəndin adı Morca kəndidir. Bəzən adamlar deyir ki, Molloca, molla deyən sözündən götürür. Bəzən adamlar isə deyirlər ki, mol, heyvan mol deməkdir. Japadakı vadidir. Mollu, jap. Yəni, mol demək, heyvan deməkdir. Japada vadi deməkdir. Ola bilər ki, heyvanları gəzməli yerləri üçün buna Molloca deyirlər. Onda buranın əsas məşğuliyyəti heyvandarlıq, maldarlıq. Əsasən heyvandarlıq, əsasən heyvandarlıq və yuxarı dağların arxasında nicarçılıqla çox məşğul olublar. Demək, orada daha son dövrlərə qədər elə orada nicarçılıqla məşğul olublar. Nicarçılıq? Bəli, bəli, çatikiliklə də. Aha, həm əkinçiliklə. Həm əkinçiliklə, həm də ki, böcərlər ilə, əkinçiliklə məşğulublar. Onlar orada çatikiliklə çox məşğul olublar. O zəmindən də ki, bunun ərazidə olan insanlar öz yaşayış tərzini düzəldiblər. Çox gözəl. Kəndin tarixi təqribən 11-ci əsrin axırlarına başlanıb. Düzdür, Əli qəbirlərdə demək ki, çox köhnə qəbirlər var, günçıxana qəbirlər var. Onlar hamısı ola bilər xristiyan aləminə bəhsidir. Son dövrlər isə bu ərazidə aiddir. Qabağımızda pir var. Pirin... Oradır? O da böyük ağır. Hə, bura. O... Ağazın belənkinə baxanda 400-500 ildən yaşı çoxdur. Nə piri gedir, adı nədir? Baba Sultan. Baba Sultan piri? Bəli, bəli. Bu ağacın yanındakı? Bəli, oradadır, oradadır o pir, yerləşib orada. O elmi araşdırmada Şahlı xanım yadlar da gəlib ona baxıblar. Maraqlı kənddir, qədimi kənddir. Həqiqətən də evlərinə baxanda, ətrafa baxanda necə qədimi kənd olduğu görünür. Birincisi 11-ci əsrin axırlarında bəli. 11-ci əsrin axırlarında başlayıb bura. Buranı. Bayaq danışdınız, kim əsasını qoyub, kim buranı tapıb? Buranı Baba Sultanın oğlu Allahverdi gəlib, su şəraitinə görə buranı bəyənib və öz tayfasını gətirib yerləşdirib burada. Bəli, bildiyim qədərlə bu kənd su ilə boldur, bulaqları ilə əvvəllər ümumiyyətcə bol olubdur. Boldur. Hara baxırsan, o qabaqda indi 3-4 dənə burada bulaq var. O üzrə bulaqlar çoxdur. Ramid müəllimin həyətində də. Ramid müəllimin həyətində demək ki, bulaq var. Bulaq burdan saxsı turbalarla həyətə çəkilmişdi. Ta ora qədər o bir əsrdən çoxdur tarixi. Sonra o saxsı turbalar sıradan çıxardan sonra onları başqa burularla əvəz olundu. Bu burular da əvəz olunub, orada daim su axır, məktəb, qonşular, həkimlər, yadlar hamısından istifadə edirlər hamısında. Burada gənclər deyil, əsasən nə ilə məşğuldurlar? Burada gənclər, müəyyən qədəri burada aşağıda işlər olandan sonra onlar gedib işləyirlər. Yarısı heyvancılıqla, yarısı isə Rusiyaya, Bakıya, cür və yerlərdə. Var da burada həkimlər var. Sizin işiniz? Mənim işim qabaq. Demək ki, su idarədə işləmişəm, çaxızda işləmişəm, su idarədə işləmişəm, sonra 2 nümrəli tristdə işləmişəm, tristdən sonra da ki, Sovet Dövlət Dağlarından sonra da ki, kabirasiyada işləmişəm, kabirasiyadan sonra da ki, mən hal-hazırda
Seski məntəqəsində həm fəaliyyət göstərmişəm, həm də ki, demək, restoranda bütün tikindi və işıq belə bu şəraitləri hamısı görürsən. Maşallah, bacardığınız qədər hər bir işlə məşğul olmuşsunuz. Bir də Haşədən qırağa çıxın ki, sənətdə dinmək ki, iz qoyub, ondan sonra... Sağ olun, başqasınız. Bəli. Hələ də ola bilər, müəyyən qədər iş görürəm hərdəm, indi bu iz. Onu qoymuşam mənim. Amma onu deyim ki, sizə yaxşı mənim də baxılmaq elədim. Belə bir kənddə yaşamağımıza görə. Çox gözəl kənddir, maşallah olsun. Bayaq xanım deyir ki, biz bu odunu görəndə oradan yığışdırmaq istəyirik, neynəmək istəyirik. Biz belə dedin, nə danışırsan? Biz bunu axtarırıq, biz kənd həyatı axtarırıq. Təbii ki, buranda özün çətinliyi olur, qışı daha çox çətin olar, düzdürmü? Bəli, qış çətinliyi var buranın. Biraz yol problemi var, müəyyən misal ki, işıq problemləri var. Çətinliyi ki, belə bir şeydir ki, hər yerdə çətinliyi var. Hər bir çətinliyə dözməlisən. Hər bir işin çətinliyi var. Amma əsas məsələ nədir? Burada hər şey təbiidir. Təbiidir. Təbiilik daha çoxdur, qalır burada. Ona görə haradasa düşünürəm, sağlamlıqda da biraz siz öndəsiz. Sağlamlıq baxanında sizdə yaxşı olar vəziyyət. Şəhərə baxanda. Əlbəttə. Maşallah olsun. Hava saf demək ki, havası gözəldir. Suyu gözəl, suyu gözəl. Hər şəraiti bunların yaxşıdır. Baxırsan, hər tərəfdə bax, ucu altı ağaclar çiçək atır. Bir ağızdan keçəndən sonra bu narinci, limon, mandalin, ondan sonra başlayacaq, bütün ağaclar hamısı çiçək atacaq. Onların çiçəklərin iyiləri, aromat iyiləri insanı zəhirlər. Təsəvvür edirəm, kəndə girirsən həmin ərəfədə, o çiçəyin, ağacın qoxusu bürüyür ətrafı. İndi isə keçirik tonqal başına. Bayramı rayonda keçirməyin yeri bir başqadır. Biz isə bugün, bax bu gözəl xanımlarla Lənkəranın Moloja kəndində qeyd elədik və təbii ki, hələ də davam edirik. Bayaqdan da tonqal-tonqal deyirik, dedim, bu gözəl Novruz süfrəsində çəkim, ondan sonra tonqalımıza keçəcəyik. Təbii ki, Novruz bayramı deyilirsə, bax, süfrədə nələr olmalıdır? Gördüyünüz kimi, səmənimiz mütləqdir, səməni göyərdilir. Şəkər burası, paxlavası, qoğalı. Bax, beləcə bir dənə belə xonçası da hazırlanır. Meyvəsi də olmazsa olmazıdır. Bax, belə şirin bir süfrə hazırlanır. Sizdə Lənkəranda nə olmalıdır? Süfrədə mütləq nə olmalıdır? Sumaq, süt, səməni, balıq. Plov. Aha, plov. Daha sonra? Tərə. Tərə. Kük olmalı. Və bugün bayramda, yəni süfrədə nələr olmalıdırsa, hamısı demək olar ki, hazırlanıb pişirilibdir. Bəli, birazdan o süfrəmizdə sizə çəkib göstərəcəyik. Əzizlərim, bayramınız mübarək olsun. Xanımlar, sizin də bayramınız mübarək olsun. Neçə belə gözəl illərə çıxasınız. Həmişə torpaqlarınız bərəkətdir, evləriniz ruzlu olsun, hüzurlu olsun. Həmişə sevgi dolu, xoşbəxt yaşayasınız. Bayramınız mübarək olsun. Sizin də təbrikiniz varsa deyin. Xoş gəlmişsiniz. Həmişə belə bayramları keçəkəsiniz. Amin. Bəli. Novruz gəlirsə, demək ki, elimizə, obamıza bahar gəlir. Əziz tamaşaçılarım, əziz izləyicilərim, bayramınız mübarək olsun. Həmişə süfrəniz bol bərəkətli, qazanlarınız isə qaynar olsun. Bayramınız mübarək olsun. Bayramın ən gözəl adətlərindən biri də tonqal qalanmasıdır. Amma hər bölgədə tonqal qalanmaq adəti də fərqlidir. Gördüyünüz kimi, cənub bölgələrimizdə 7 tonqal qalanır. Bayramınız mübarək!